60'dan yuxarı yaşı olan kişi rəqs etdikdən sonra elə restorandaca dünyasını dəyişib. Hadisə ötən gecə paytaxtdakı restoranların birində baş verib. Qaraqarayev metrosunun yaxınlığında yerləşən restorana toya gələn şəxs bir müddət rəqs edib. Daha sonra o yerinə əyləşib. Təxminən 5 dəqiqə sonra onun rəngi qaralıb və bundan sonra ürəyi qəfil dayanaraq dünyasını dəyişib. Hadisə baş verəndən sonra şənlik dayanıb və hamı evinə gedib. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.